Birinci Qarabağ müharibəsi əlillərinə birdəfəlik ödəniş 17 20000 şəxsə hətib ediləcək və həmin ödənmələr üçün bu ilin dövlət büdcəsindən ilkin olaraq 50 milyon manat vəsait ayrılıb. Bunu Real TV açıqlamasında Əmək və əhalinin sosial müdafiəsi naziri Sahil Babayev bildirdi. Sosial islahat paketinin çərçivəsində cənab prezidentin imzaladığı çox önəmli bir sənəddə məhz Birinci Qarabağ müharibəsi dövründə ə, öz sağlamlığını itirmiş əlləli yalmış vətəndaşlara bir dəfəlik ödənişin edilməsidir. Mən bu ə, məsələnin xronologiyasını da yadınıza salmaq istəyirəm. Cənab prezident ümumilli dəstək qazanaraq təkrar ölkə başçısı seçiləndən sonra onun imzaladığı 1 nömrəli fərman Məc 9197-ci ildə şəhid olmuş, ə, deməli, bizim əskərlərimizin ailələrinə 11000 manat məbləğində bir dəfəlik ödənişin edilməsi idi və o dövrdə bu 12000-dən çox şəxsi, ailənə həyatırdı, şəhid ailəsinə həyatırdı və bu istiqamətdə dövlətin 140 milyon manata yaxın vəsaitləri e, deməli ödənildi. Və bu proqramın arda olaraq da indiki e, imzalanan sənəddə məhz həmin dövrdə əlil olmuş xəsarət alaraq əlil olmuş vətəndaşlarımızın sosial müdafiəsi üçündür. Mən xatırladım ki, 97-ci ilə qədər Azərbaycan da e, hərbiçilərin icbari şəxsi sığortası yox idi. Yəni belə bir öhdəlik yox idi. Bu e, deməli müvafiq qanun vericisi 97-ci ildən sonra qəbul edilmişdi və ondan etibarən artıq e, ələlliyi olan, xəsarət alan e, deməli əsgərlərimizə bu sosial ödənişlər edilirdi. Amma ölçə başçımız növbətdəfə humanis davranaraq dövlətin bu vətəndaşlarımıza da dəstəyini təmin etmək üçün bunu bir dəfəlik ödəniş şəklində həmin kateqoriyadan olan şəxslərə ödənilməsi barədə qərar qəbul etdi. Biz düşünürük ki, əlbəttə indidə hal-hazırda təqdir olunub ki, müvafiq komissiya tərəfindən bu şəxslərin siyasəti tam yekunlaşdırılsın və onlara ödənişlərinin edilməsi də Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyininə tapşırılıbdı. Hal-hazırda o siyasların dəqiqləşdirilməsi üzərində iş aparılır. Biz düşünürük ki, bu təqribən 17-20 min vətəndaşımıza haqqət edəcəkdir. Əlbəttə ki, bu imzalanmış deməli fərman da vətəndaşlarımızın rifahının yaxşılaşdırılması, xüsusilə 1-ci Qarabağ müharibəsi dövründə ə, xəsarət alan, sağlamlığını itirən, əlillik alan vətəndaşlarımızın, onların ailələrinin sosial rifahının dəstəklənməsinə çox böyük kömək olacaqdır və inanırıq ki, bu proqram da sürətli və effektiv şəkildə icra olunacaqdır. Qeyd edək ki, prezident İlham Əliyevin müvafiq fərmanları ilə 2019-2020 illərində Əmək və əhalinin sosial müdafiəsi Nazirliyi 1997-ci il avqustun 2-sindən Azərbaycan ərazisi bütövlüyü uğrunda həlak olmuş, ölmüş və hərbi əməliyyatlarla əlaqədar xəbərsiz itkin düşdüyünə görə ölmüş elan edilmiş hərbi qulluqçuların və Daxili işlər orqanları əməkdaşlarının varəsələrinə 11 min manat məbləğində birdəfəlik ödəniş verilməsi proqramını icra edib. 12300-ə yaxın şəhidin 18 mindən çox varəsəsi birdəfəlik ödənişlə təmin olunub.